Alban Udi Hristiyan dini icması ve diğer Hristiyan icmalarının üzvləri Pasxa bayramını qeyd etmək məqsədilə növbəti dəfə Kəlbəcərdə Xudavəng monastırını ziyaret ediblər. Səfər dini qurumlarla iş üzrə Dövlət Komitəsinin xətti ilə baş tutub. Təşkil olunan səfərdə Dövlət Komitəsinin, Alban Udi dini icmasının və digər Xristiyan icmalarının nümayəndələri ilə yanaşı, kütləvi informasiya vasitələrinin nümayəndələri də iştirak edib. Azərbaycan Alban Udi Xristiyan dini icmasının sədri Robert Mobeli bildirib ki, bu onların Xudavəng monastırına 6-cı səfəridir. Həm bayramla bağlı, həm ziyarət deyilir bu məbədə. Bu bizim irsimizdir. Və biz həmişə gələndə şəhidləri yara salırıq, onlar üçün dualar oxuyuruq burada. Və biz hər dəfə gələndə deməli gəlib ancaq bizim şamlayandırırıq o məbəddə deməli yada salıb bizim həm şəhidlərə, həm də o əziyyətlə çəkib deməli işğaldan azad olunmuş ərazidə bizim qazilərimiz də var. Onları da yada salırıq, onları can sağlığı arzu edirik. Və bu irs o qədər zəngindir ki Azərbaycanda bu irsin deməli bir davamçısı, birbaşa onun dini varislər Alban Udilər qədimdən bu irsi saxlayıb. Çünki bu Alban Apostol kilisəsidir, müstəqil kilisə olubdur. Bunun irsi zəngindir, bu 4-cü, 5-ci əsrdə olan məbəd kilisələrdir. Və bu kilisədə Xudavəng monastır kompleksi də onun bir gözəl bariz nümunəsidir. Kəlbəcər rayonunun Vəng kəndi ərazisində yerləşən tarixi memarlıq abidəsi olan və Azərbaycan Respublikasının ərazisində ən böyük monastır kompleksi olan Xudavəng monastırına gələn dini icma üzvləri məbəddə dini ayinlər icra edərək dualar oxuyublar. Şəhidlərin ruhuna şamlar yandırıblar.